Mən kimi bir nazaran sınırı da şəhərlənən kəp sonu siyasi məhbus Abbas Zeynəb. Öz həyatım barədə təhkis etdiyimdə bu barədə istimai isə söz kəndirmə qərar almışam. Hər an təhkis altındayım. Bugün olmasa da sabah, sabah olmasa da 5 gün sonra, 5 gün sonra olmasa 5 ay sonra. Daha vaxtsa mənə öndürdüklərini şübh etdirəm. Əllərim altından qan dalladı, yeri yıxıldı deyilmişəm. Qollarım dəmir koykaya bağlanılıb, işgəncələr ödəyilmişəm. Agitasiyasına başlamışam, fevral ayında. 11 gün sız agitasiya seçmişəm. Çox çətinliyə ilə şikayət edib lazım olan ünvanları və şəxsəri gəlməsin də aşı verən cinayətlər hallarını etraflı yanaşıblar. Sizlərdə yardımdan və dəstəyinizə ehtiyacı var. Belə etsiniz ki, olduğum yerlərdən mənə qarşı qərəzli münasibətlər, qərəzli münasibətlər də düşmənli rəftarlar vardır. Əgər mən sözləri ipa keçirsəm, əgər beynimi qatılsa və sizə həyatımda çıxatı baş verirsə, səbəbkarlar olduğu yerin həbsxana rəhbərlər rəisləri onların onlardır. Və pentestə sirməsində rəhbərlərdir ki, sifarişi bu zirlər edirlər. Ölümdən qorxmuram. Sadəcə olaraq mən öləndən sonra cəmiyyəti gizlə zülmətindən narahatam. Əgər bu məsələ normal hala çatdısa, gələcəkdə Ədliyyə Nazirliyinə, Vergilər Nazirliyinə, Korrupsiyaya Qarşı Mübarizə İdarəsinə, Səhiyyə Nazirliyinə, Qida Təhlükəsizliyi Agentliyinə müraciət edəcək şey olar. Allah hamınızın yardımcısı olsun. Videolarımızı vaxtında izləmək istəyirsinizsə, YouTube kanalımıza abunə olun.